Ötən gün Şirvan şəhərində fərdi yaşayış evində yanğın baş verib. Kanal 13 xəbər verir ki, ötən gün Şirvan şəhəri Mirzəxan Qədirov küçəsi ev 104 Mirzəyev Elnur Əflanoğluna məxsus olan 2 otaqlı fərdi yaşayış evində qeydə alınıb. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğında mühafizə xidmətinin briqadası cəlb edilib. Evin yanar konstruksiyaları yanaraq evin ümumi sahəsini yararsız hala salıb. Yanğın yanğın söndürənlər tərəfindən söndürülüb. Hadisənin hansı səbəblərdən baş verməsi isə araşdırmalardan sonra məlum olacaq.